Prezident yaşıllaşdırma ilə bağlı tapşırıqlar verir, Qazaxda isə yaşıl terror edilir. Qazax rayonu Əskiparan kəndinə gedən magistral yolun kənarında Çaylı kənd ərazisində yaşıl terror baş verir. Ağaclar kütləvi şəkildə naməlum məqsədlər üçün doğranır. 32 gün azın məlumatına görə bu barədə Qazax rayon sakini Elnur Quliyev məlumat paylaşıb, ümumilikdə 42 ədəd ağacın kütləvi şəkildə kəsilməsi faktını diqqətə çatdırıb. O bildirib ki, diametri müəyyən ölçülərdə 20 ədəd qovaq ağacı və 22 ədəd qoz ağacı kəsilib. Əlavə olaraq onu da qeyd edir ki, təbiəti qorumaq hər kəsin borcudur. Ölkə başçısı İlham Əliyev dəfələrlə ağac əkmə aksiyalarında iştirak edib, yaşıllaşdırmanın artırılması istiqamətində xüsusi tapşırıqlar verir. Lakin Qazaxda bunun tam əksinə, bu tapşırığın əksinə hərəkət edilir. Çünki Qazaxda yaşıl terror ilk dəfə deyil ki, baş verir. Qeyd edək ki, Qazax rayon icra başçısı Rəcəb Babaşovdur.